Həkəri körpüsündə baş verən insident sərhədin müəyyən edilməməsinin nəticəsidir. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirilən həftəlik briefingdə belə deyib, bildirib ki, iyunun 15-də baş verən insident məhz Ermənistan-Azərbaycan sərhədinin delimitasiya olunmamasından qaynaqlanır. Onun sözlərinə görə Rusiya dəfələrlə delimitasiya və demarkasiya üzrə iki tərəfli komissiyanın işə başlamasını təklif edib. Moskva mübahisə obyektinə çevrilən xəttin müəyyənləşdirilməsinə kömək etməyə hazırdır. Zaxarova hadisədə Rusiya sülh məramlarının tərəf nümayiş etdirməsi ilə bağlı ittihamları əsassız adlandırıb. Biz bu məsələ ilə bağlı mediada ritorikanın azaldılmasını tövsiyə edirik. Sülh məramlar vəziyyəti normallaşdırmaq üçün tərəflərlə sıx əməkdaşlıq edir. Onlar hər iki tərəfə problemlərin həllinə kömək etmək üçün mövcuddur. Zaxarova Ermənistana qarışıq siyasət yürütməkdənsə üç tərəfli razılaşmalara əməl etməyi məsləhət görüb. Biz İrəvanı üç tərəfli formatda fəaliyyətdən geri çəkilməməyə çağırırıq. Onların fəaliyyətindəki fasilələr regiondakı vəziyyətə mənfi təsir göstərir və vəziyyətin gərginləşməsinə gətirib çıxarır. 2020-2022-ci illərdə əldə olunmuş yüksək səviyyəli üç tərəfli razılaşmaların həyata keçirilməsinə köklənmək lazımdır. Bunlar Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması üçün fundamental, alternativi olmayan yol xəritəsidir. Они являются фундаментальными, безальтернативными.